Salam, hər vaxtınız xeyir olsun, hörmətli müəllimlər. Bu gün mən sizlərlə MHŞ Tədris Mərkəzinin kitabından ədəd məsələlər mövzusuna baxacağam. Birinci sualımıza baxaq. Mərtəbə sinif mövzusunda suallara baxırıq. Sualda deyir: 752 milyon 12 min 37 ədədini rəqəmlərlə yazışın, göstərin. Baxın, burada görürsünüz, həm milyonluqlar var, həm minliklər var, həm də təkillər sinifindəki ədədlərdən söhbət gedir. Bunun için ne inirsiniz? Əvvəlcə 752 milyon. Bax, bu hissəsini yazaq. Biz bilirik ki, milyonun yanında 6 dənə 0 var. Onda 752 milyonu yazmaq için 752 ədədinin yanında 6 dənə 0 yazılır. Bu yazdıq. Üstə gələk. 12 min. Minliyin yanında 3 dənə 0 var. Hörmətli məmlə 3 dənə 0 yazdınız. Və 12. Oldu 12 min. Üstə gələ 37. 37-ni də yazdıq və salam. Bunların hamısını toplayırsınız. 7, 3, 0, 2, 1, 0, 2, 5, 7. Bax, belə bir ədəd alınır. Görün, bu ədədimiz hardadır? A variantına baxın. Doğru cavabımız. Geçək ikinci sualımıza. 300 milyon 13 ədədinin rəqəmlərlə yazılışını göstərin. Görürsünüz, burada həm milyonluqlar var və bir də 13. Bu da təkillər sinifidir. Hörmətli məmurlar, həmişə belə tipli sözlə yazılanlarda fikir verirsiniz. Milyonluqlar, daha sonra minliklər və ən nəhayət təkillər. Bax, bu sinifdə olan ədədləri ayrı-ayrılıqda yazırsınız. Alt bal toplayırsınız. Ondan sonra yekun nəticə bizim doğru yazılışımızı göstərəcək. Milyonluqlar sözünə qədər görürsünüz 300 milyon var. Dedik ki, milyonun yanında 6 dənə 0 var. Onda 300 ədədini yazırsınız və yanında 6 dənə 0. Bu oldu 300 milyon. Üstə gələk. Bir də 13. Və salam. Toplayırsınız. Bax, belə bir ədəd alınır. Görək, neçə dənə 0 var 3-dən sonra. 1, 2, 3, 4, 5, 6. 3-dən sonra 6 dənə 0 var. Doğru cavabımız Y variantı deyəsən. 2, 4, bəli. Y variantında 3-dən sonra 6 dənə 0, sonra 13. Y variantı doğru cavabımız. 3-cü sualımız 23 milyard 8 milyon 14. Burada əvvəlcə milyardlıqlar mərtəbəsini yazırsınız, sonra milyonluqlar mərtəbəsi, sinifin daha doğrusu. Ən axırda da təkillər 14. Milyardın yanında 9 dənə 0 var, hörmətli məmurlar. Milyonun yanında 6 0, milyardın yanında 9 0. 23 milyard. 23 yanında 9 dənə 0. Baxın, belə bir ədəd. Üzərinə gəlsə, 8 milyon. Milyonun yanında 6 dənə 0 var. Sondan əvvələ doğru 6 dənə 0 yazırıq. Və 8 yazdıq qarşısına. Oldu 8 milyon. 14. Və salam, toplayırıq bunları. Baxın, belə bir ədəd alınır. 23 milyar 8 milyon 14. Görək, hansı cavabımızdır? B variantına baxın, doğru cavabımız. 4-cü sualımız belə bir ədəd verib, deyir, bu ədədimiz necə oxunur? Diqqətlə yaxınlaşdırıram, baxın. Bunun üzgün oxunuş qaydası necədir? Bunun oxunuş qaydasını bilmək üçün, hörmətli müəllimlər, bu ədədi siniflərə bölmək lazımdır. Siniflərə bölərkən biz nə edirdik həmişə? Ədədi sondan əvvələ doğru 3-3 formada qruplaşdırırdıq. 3-3 formada qruplaşdırırdıq. Və ondan sonra bu ədəd bizim bütün siniflərdəki rəqəmləri görə bilirdik. Baxın, bu sondan 3 dənə, bu oldu təkillər.
Ondan əvvəl də gəlir baba 700. Bu olur minliklər. Növbəti bu 3 dənə. Olur milyonluqlar. Və qabaqdakı bu 70 də oldu. Milyardlıqlar. İndi baxır, ən böyükdən kiçiyə doğru siniflərdə gördüklərimizi yazmaq lazımdır sözlə. Ən böyük milyardlıqlar sinifidir. Milyardlıqlarda biz nə görürük? Görürsünüz, 70 var. Deməli, olacaq 70 milyard. 70 milyard. Daha sonra keçdi növbəti. Milyonluqlar sinifində. Görə biz nə görürük? Bizi dəqiqə indi. Bunları bir qədər sərgəli yazaq. Milyonluqlarda 3 dənə sıfırdır. Minliklərdə 700-dür. Təkillərdə 0-dır. Görürsünüz, milyonluqlarda 3 dənə 0 var. Deməli, milyonluqlara aid heç nə yoxdur, yazmırsınız. Sonra gəldi minliklər. Minliklərdə görürsünüz, nə görürsünüz? 700. Deməli, 70 milyard, 700 min. Ən nəhayət təkillər. Təkillərdə görürsünüz, 3 dənə 0 var. Deməli, təkillərdə heç nə yoxdur. Deməli, cavabımız nə olacaq? 70 milyard, 700 min. Görək. 70 milyard 700 min. Baxın, Y variantı. Bizim doğru cavabımız. Bu qədər sadə. Növbəti 5-ci sualımıza baxaq. Sualda deyir ki, hörmətli müəllimə, 13 milyon 13 min 27. Yenə əvvəlcə milyonluqlar, sonra minliklər. Daha sonra tək illər sinifindəki gördüklərimizi yazmaq lazımdır. 13 milyon yazırsınız. 13 yanında 6-dən 0. Üzərinə gəlinsən. 3000. 3000 necə yazırız? Bax, 3-dən 0 qarşısında 1000. 3000 27 və 27. Bunları yazdı. Nə alınır? 7. 2, 0, 3, 0, 0, 3 və 1. Bax, belə bir cavab alındı. Görək, cavabımız haradadır. 3027. D variantına baxın, doğru cavabımız. 6-cı sualımız. 234 milyon 15 ədədi necə yazılır? Yenə, əvvəlcə milyonluqlar mərtəbəsinin sinifinə baxırsınız. 234 milyon. Bu getdi. Sonra minliklərə baxırsınız. 1000 getdi. Sonra 15. Bu da təkillər. Həmişə yadınızda qalsın milyonluqlar sözünə aid hissəni bir ayırırsınız. Sonra minliklər sözünə olan hissəni bir ayırırsınız. Ən nəhayət təkillər sinifindəki hissəni bir ayırırsınız. Təkillər sinifində deyəndə, yəni onluq, yüzlük və təklik. Bu hissə təklik, onluq, yüzlük, bəli. Bu hissələr birləşir, təklik sinifə əmələ gətirir də bilirsiniz. İndi yazırıq. 234 milyon. Yazdıq. 234 milyon. Üstə gəlinsin. 1000. 1000-i yazdınız. Üstə gəlinsin 15. Alınır 5, 1, 0, 1, 4, 3, 2. Əslində, belə bir cavab alınır. Görək, bu cavabımız haradadır. 234-dən sonra 2-dən, yəni 0, sonra 1015. C variantına baxın, doğru cavabımız. 12 milyard 12. 12 milyardı yazırıq əvvəlcə. Milyardın yanında dedik ki, 9 dənə 0 var. 3 6 və 9. Bu 3 dənə 0. Bu 3 dənə 0, bu da 3 dənə 0. İndi 12 milyard 12. 12 deyəndə 12 sonundan bu 2 dənə 0 nə vəzə bir dənə 12 yazırsınız. Silirsiniz 12 yazırsınız. Qutardı getdi. Deməli, 12-dən sonra 7 dənə 0, sonra 12 gəlməlidir.
Görək doğru cevabımız haradadır. A variantına baxaq. 2, 4, 8'den 0 var. C variantında. C variantında 2, 4'dir. Bu da heç. B variantına baxaq. B variantında ümumiyyətlə 2 ilə başlayır. Səhvdir. D variantında 2, 4. D variantında ümumiyyətlə səhvdir. Bir dəqiqə. Deyəsən bu sualda ümumiyyətlə doğru cavab görə bilmirəm mən. 12 milyard 12. Milyarddan sonra bildik ki 9 dənə 0 olmalıdır. 9 dənə 0-ın ən sonuncu 2 nəhəsinin əvəzinə 12 yazmaq lazımdır. Deməli 7 dənə 0 olmalıdır 12-dən sonra. Burada doğru cavab yoxdur hörmətli müəllim. Mən doğru cavab görə bilmədim. Cavabımız bu şəkildə olacaq. Bax belə bir ədəd yaz. Ola bilər ki çap səhvi düşüb nəsə. Bu şəkildə yazılır. 12 milyard 12. Düzgün variantımız bu şəkildə olmalıdır. 8-ci sualımız 30 milyon 30 min 30. 30 milyon əvvəlcə yazsınız. 30-dan sonra 6-dan 0 qoyursunuz. 30 milyon. Üstə gələnsin 30 min. 30 min deyəndə 3 dənə milliyə 0 yazsınız. Sonra 30-un özünü yazırsınız. Və 30. 0, 3, 0, 0, 3, 0, 0, 3. Bax, belə bir variant alınır. Görək, haradadır bu? 300, 300 və 30. Baxın, B variantı. Bizim doğru cavabımız, 8-ci sualımız. Hörmətli müəllimlər, bununla da bu video dərsimizin sonuna gəldik. Sonda kanala abunə olub videoları bəyənməyi unutmayın. Sağ olun, salamat qalın. Növbəti video dərslərdə görüşənə qədər.